Bakıda hamilə qadın ölüb. 20 yaşlı Yeganə Mirzəyeva. Hamiləliklə əlaqədar yaşadığı Sabirabad rayonunda mərkəzi xəstəxananın doğum şöbəsinə aparılıb. Onu orada tanınmış həkim ginekoloq Lalə Qazım muayine edib. Həkim daha sonra hamiləni Bakıdakı xəstəxanalardan birinə göndərib. Hamilə həmin xəstəxanada ölüb. Bundan sonra Mirzəyevanın həyat yoldaşı, anası və qayınanası Sabirabad rayon mərkəzi xəstəxanasına gələrək Lalə Qazımı ittiham edib və onu döyüb. Qeyd olunan faktlarla bağlı hüquq mühafizə orqanlarında araşdırma aparılır.